Azərbaycan Texnologiya Universitetində 3-cü məzun 2016 əmək yarmarkası keçirilib. İştirakçılara 500-dən çox vakant iş yerləri təklif olunub. Məzun 2016 əmək yarmarkasının açılışında çıxış edən rektor Akif Süleymanov ölkə iqtisadiyyatının inkişafı, yeni iş yerlərinin açılması və kadr hazırlığı barədə məlumat verərək, əmək yarmarkalarının kadrlarla iş yerləri arasında əlaqələndirici kimi əhəmiyyətli rol oynadığını bildirib. Ötən 2 ildə əmək yarmarkalarında xeyli məzunun iş yerinə göndəriş aldığı diqqətə çatdırılıb. Əmək yarmarkasında Texnologiya Universiteti ilə yanaşı Gəncədə fəaliyyət göstərən digər ali təhsil və orta ixtisas müəssisələrinin 1500-ə yaxın tələbəsi ixtisaslarına uyğun təkliflərlə maraqlanıb. İşə götürülən müxtəlif ixtisaslar üzrə staj keçmə və təcrübə qazanmaq imkanları barədə də məzunlar məlumatlandırılıb. Məzun yarmarkasında 40-a yaxın dövlət qurumu, şirkət, emal və istehsal müəssisələri, banklar məzunlara vakant iş yerləri təklif edib. Gəncə və ətraf rayonların məşğulluq mərkəzləri də əmək yarmarkasının iştirakçılarına iş yerləri təklif ediblər. 100-dən çox məzun müvafiq iş yerinə göndəriş alıb. Əhməd Qədiroğlu, Səbuh İbrahimov, Nərmin Xəlilov, xəbərlər.